Mən bilirəm siz məndən nə istəyirsiniz. Bəli, istədiyiniz o bağ evini yenə tapmışam sizin üçün, hörmətli izləyicilərim. Həm lüks olsun, həm ucuz olsun, görünüşü, keyfiyyəti, rahatlığı və yerləşmə yeri, konumu. Bu həmən o bağdır. Mərdəkan körpüsünün tam yanında, Buzovna yolunun üzərində əsas yola yaxınlığı ilə fərqlənən bu bağ evi 4 sotun üzərindədir. 147 kvadratda sahəsi var. Qış mətbəxi istipolla mebeli yığılıbdır. Pultla idarə olunan qapısı və yerə vurulan tametdən artıq bəllidir ki, söhbət necə bir keyfiyyətli evdən gedir. Ocaq başı, hovuzu, onun da yanında verandası. Çöldən girişi də var mətbəxə. Bəli, bura mətbəx hissəsidir. Mətbəx mebeli yığılıb. Oturmaq hissəsi zal kimi. Burası TV studentin divanın qoyulma yeridir. Bu hissə villanın, yəni bağ evinin giriş hissəsidir. Ora paltar şkafı, burada yenə də geniş paltarlar üçün geniş bir dolab. 3 yataq otağı mövcuddur. Birində hamam otağı var və çöldə sanitar qovşağı hamam otağı mövcuddur. Başqalarından fərqli olaraq 10 min manat ucuzuna mən bu evi sizə təqdim edirəm. 275 min manata Allah xeyir versin. Mənim izləyicilərim üçün biraz da endirim olacaq. Yetər bir zəng etməyiniz kifayətdir. Sənədi kupçadır.